Ben Lənkəran rayonu Nərimanabad qəsəbəsi sakinləri ağır sosial durumlarından şikayətçidirlər. Onların yeganə dolanışıq mənbəyi balıqçılıqdır. Qəsəbə sakinləri kiçik qayıqlarla dənizdə balıqçılıqla məşğul olub ailələrini dolandırırlar. Son zamanlar isə sakinlər dənizə buraxılmadıqlarına görə etiraz olaraq əsas magistral yolu bağlamağa cəhd ediblər. Dağıtdılar ki, millətə deyirlər, söz verilir ki, şey olacaqlar. Görək də nə olur. Millət acından qırılır. Millət acından qırılır. Çox bərbat vəziyyət. Bıraxmırlar milleti dənizə. Milleti dənizə bıraxmırlar. Şimdi seçim şeyliler ki o millet. Nərimanabad qəsəbəsindən biz yani bu balıqçılar Talih Qaraşovun qabuluna getmək istedi. Daha doğrusu getdiklər bizim abilləri qarşıladı. Nədənsə özü kasıb kütlərini qarşılamağı özünə sığışdırmır yəqin ki. Bu dənizli ilə alaqadar hərbi gəmi faktiki dayanıb və bu günlərdir hal-hazırda biz icra başçısı mavinlərin qabulunda olanda iki nəfərdə iki balıqçını yana tutub. Qabulunda demək mavinlər oldu və onlar da ki konkret bir elə bir şey dedi ki biz ancaq əlimizdən gələn nəsə bir şey yəni ümid verici bir şey olmadı orada. Ümid verici bəlkə bir şey oldu uşaqlar. Ümid verici bir şey olmadı. Yəni dedilər çalışarıq. Çalışarıq. Ancaq bizə ən əsasında başçı özü lazım idi ki, yəni başçı ilə görüşək. Onun əli çatır da. Yəni biz xalq prezidenti seçib, prezident də bu icra başçılarını təyin edir. Nədəndirsə də ki, bu icra başçıları, bu icra nümayəndəsi daha doğrusu Talih Qaraşov, nədənsə bizi, kasıbları, kasıb kütləni, kasıb xalqı, nədənsə qəbul eləməkdən ya çəkinir, ya da bizdən iyrənir. Cənab Ali Başkomandan, cənab prezident, birbaşa sizə müraciət edirik. Bu qəsəbə cəmaatı adından. Birbaşa balıqçılar adından. Sizin təyin elədiyiniz icra nümayəndəsi demək olar ki, Talih Qaraşov demək olar ki, işləmir. İşləsəydi əgər bizi qəbul eləyərdi, mavilləri qəbul eləməzdi. Biz ondan xahiş elədik. Burdakılar yəni az bir insandır. Yəni Lənkəran icra hakimiyyətinin qabağında 50-60 nəfərə yaxın insan var idi. Səbəbi nədirsə, səbəbini xahiş edirəm, araşdırılsın və bizim də ki, necə deyərlər, bu şikayətimiz təmin olunsun. Şikayətimiz təmin olunsun. Hərbi gəmi, hərbi gəmi. Dünənləri bu vətəndaşı batırmaq istəyir. Azərbaycanın hərbi gəmisi. Azərbaycanın hərbi gəmisi öz vətəndaşı niyə batırmalıdır? Ki, gedib evinə ailəsi üçün çörək gətirir. Sabah bunun övladları Azərbaycan əsgəri olacaq. Sabah mənim övladım da Azərbaycan əsgəri olacaq. Hansı vətəni? Hərbi gəmisi öz vətəndaşın batıran vətəni. Təşəkkür edirəm.